Kərim, sənə... Sənə də... SMS gəlim, hə? Baş ver. Nədir, kimdən gəldi bayaq həyəcanlandın? Həyəcanlandım evdən. Mənə ancaq evdən SMS gəldi həyəcanlandın. Onu baş gəlir. Nə yazıb arvan, nə yazıb? Sən evə gələrsən. Sən evə... Rənka, bizim bu davamız hələ də qutarmır da, yəni... Bu qıskancılıq davası bizdə qutar. Hə, bərabər. Qorxu ki, daha ki, birinci sən düşərsən qabağa. Ya, lazımdır. Təsəvvür edirsən. Hə, yox, hər şey yaxşıdır. Nazlı axşam, mənim ki, mənim gedək burada. Gedərik, gedərik, qurban olun. Bundan sonra yeni anons verirəm. Kərim bütün qalmaqallarını öz həyat yoldaşından eləyəcək. Odur ki, heç kim Kərimə daş atmasın. Və bu axşam Kərimin başına gələn bütün hadisələrdən, evdə başına gələn bütün hadisələrdən ona qalsa komandası sorumludur. Odur ki, xahiş edirəm dostlar, axşama Kərimin yoldaşı bir gözəl aş pişirsin. Hamımız sizdəyik. Canınızı bizdən qutara bilərsiniz.